gün Azərbaycan Nəşriyyatının Şahmat Federasiyasının Milli Olimpiya Komitəsinin və Azərbaycan İdman Jurnalistləri Assosiasiyasının dəstəyi ilə kütləvi informasiya vasitələri təmsilçiləri arasında ümummilli lider Heydər Əliyevin xatirəsinə həsr olunmuş ənənəvi şahmat turnirinə yekun vurulub. Turnirin bağlanış mərasimində iştirakçıları salamlayan Azərbaycan Nəşriyyatının baş direktoru Ağabəy Əskərov, dünya səviyyəli siyasətçi və görkəmli dövlət xadimi Ulu Öndər Heydər Əliyevin Azərbaycanda bütün sahələrin xüsusən də şahmatın inkişafına həmişə böyük diqqət və qayğı göstərdiyini vurğulayıb. Qeyd edib ki, bu siyasi kurs hazırda Prezident Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Şahmat turnirinin artıq ənənə halını aldığını deyən Ağabəy Əskərov bu ənənənin bundan sonra da davam etdiriləcəyini, ümummilli liderin əziz xatirəsinin daima yad ediləcəyini bildirib. Azərbaycan Nəşriyyatı Həmkarlar Komitəsinin sədri Rauf Cəfərov bu turnirin artıq 19-cu dəfə keçirildiyini və bu dəfə 11 mətbuat orqanından 16 şahmatçının qeydiyyatdan keçdiyini qeyd edib. Digər çıxışçılar da turnirin yüksək səviyyədə təşkil olunduğunu bildirərək təşkilatçılara öz təşəkkürlərini bildiriblər. Sonda qaliblərə medal və hədiyyələr təqdim olunub. Təşəkkür edirik. Təşəkkür edirik. Mənim belə gözü belə qiymətlər, çox yüksək qiymətlər deyirsiniz. Allah sizi qorusun. Şahilə Bayramlı, Tofiq Abdullah, Cəlil Rəcəbli, Səs TV.